Bismillahirrahmanirrahim. Salam, hər vaxtınız xeyir olsun, əziz televiziya tamaşaçılarını. Hər birinizi Mərifət Seçməsi verilişindən xoş gördük. Əziz tamaşaçılar, təəssüflər olsun ki, bir sizə xəbər verim ki, Rafael qardaşın bir problemi oldu, provkada qaldı. O yüzden bugünkü verilişi mən icra edəcəm. Bildiyiniz kimi bu günləri Hazreti Zeynəb Sallallahu Aleyhanın vəfat günüdür. Bu münasibətlə də zamanın imamı İmam Zaman Aleyhisselam'a da başsağlıq verirəm. O cümlədən siz əziz televiziya tamaşaçılarına. Əziz tamaşaçılar, yadınızda olsa Rafael qardaşına verilişimizin qonağı keçən verilişlərimizdə Əhl-i Beytin vilayətindən söhbət edirdilər ki, birinci mənanı gətirdilər rəhbəriyyətə. Əhl-i Beyt dedikdə nə demək istəyirlər? İkinci mənada elmi mərcəiyyət və üçüncü mövzuda mənada kamil insan ünvanında qeyd etdilər. Bugünkü verilişimizdə biz bu mövzunun davamını eləyəcək. Verilişimizə dəvət etdiyimiz qonağımız Höccətül İslam Məhəmməd Vaqif Sahibərdir. Salam ustad, xoş gəlmişsiniz. Bir daha sizi xoş gördük. Aleyküm selam ve rahmetullah. Ben de siz hürmetli Cenab-ı Aziz tamaşaçılara selam arz edirim. Çok sağ olun, aleyküm selam. Usta, eğer yadınızda olsa kesen verilişimizde, kesen verilişinizde daha doğrusu Rafael müəllimle böyle bir söhbət etdiniz ki, Əhl-i Beytin vilayeti dedikdə rəhbəriyyət, elmi mərcəiyyət ve kamil insan məna etdiniz. Ama elə bilirəm, ben de baxırdım o verilişə. Kamil insan tamamıyla kamil suretle izah olunmadı. Biz isterdik bu verilişimizde ile bu mövzuyla başlayıq. Elbette ki, bu mövzuya girişdən evvel isterdik Hazreti Zeynep Sallallahu Aleyhanın barisinde ya Hazretten bir hadis ya imamlardan o xanın barisinde bir hadis təbərrük üçün bizim tamaşaçılarına qeyd edirdi. Sonra öz mövzumuza devam ederdik. Bismillahirrahmanirrahim. Hazreti Zeynep'in vefatı, yani sabr vefatı, yani şücaat, yani edep, yani vilayete teslimçilik. Biz bu vefat münasebetiyle aziz tamaşaçılara tasdiyat arz ediyorum. Ben istiyordum iki tane cümle. İki imamdan Hazreti Zeynep Selamullah Aleyha barəsində ərz edeyim. Biri İmam Hüseyin Aleyhisselam'dandı ki, İmam Hazreti Zeynep'e tavsiyeler edir. Axırda buyurur ki, ya uxta, la tənsini fi salat-ı leyl. Məni gecə namazında unutma, fəramuş eləmə, yaddan çıxatma. Yaxşı, yeryüzünün hücceti İmam Hüseyin Aleyhisselam bir qeyri-məsum insandan belənci bir dua istəyir. Hüccet, yeryüzünün hücceti, yeryüzünün velisi, yeryüzünün imamı, İmam Hüseyin. Bu bacı qardaşlıq bəhsi deyil, gecə namazında məni unutma. Əvvəla, gecə namazının əhəmiyyətini görsədir. Ki, gecə namazında duanın nə əhəmiyyəti var. İkinci cəhətdən də Hazreti Zeynəbin gecə namazının dəyərini görsədir ki, İmam Hüseyn tamamı ibadətləri Hazreti Zeynəbin bir tərəfə qoyur. Deyir, məni nədə unutma? Gecə namazında. Bu bir məsələ. Mən bunu bir açana da istəyirəm izah edeyim bu hədisi. Bəli, buyurun. Biz tercüme hal kitaplarına bakanda, Hazreti Zeynep'in tercüme halında yazıblar, o cümleden ki hiç vaxt unutmadı, ardıcıl o işi gördü, gece namazıdır. Hatta İmam Baqir Aleyhisselam buyurur ki, mən geceler gördüm ki, Aşura gecesi yaxud Şam'a gedəndə Hazreti Zeynep bibim ayağ üstə duranmırdı namaz qılsın, otduq yerdə namaz qıldı. Bunlar görsədir ki, Hazreti Zeynəbin adəti, Hazreti Zeynəbin xasiyyəti, Hazreti Zeynəbin ruhi vəziyyəti gecə namazı ilə ünsü tapmaq idi. Ona görə heç vaxt təkrar bunu unutmadı. Hətta Aşura günün sonrası
ki xeymələrə ot vurdular. Orada da cinə İmam Baqir əleyhissalam vurucu gördük. Bibi uşaqları yığdı bir yerə yorğun, amma gecə namazını unutmadı. Fəqət otduq yerdə qıldı, ayaqda qılanmadı. Bu bir hədis. İkinci hədis İmam Səccad əleyhissalamdandır. İmam Səccad əleyhissalam buyurur Hazreti Zeynəbə xitab olaraq, vaxtı Hazreti Zeynəb Şamda çıxış eləyirdi Yazidin məclisində. Təhlükə var idi ki, Hazreti Zeynəbi öldürə Yazid. Yəni o sözlər içi deyirdi, o əsrar, sirrilər içi danışırdı, o rüsvayçılıq içi Yazidə aid danışırdı ki, Yazidin və Bəni Üməyyənin tam içərisi aşkar olurdu. Yavaş-yavaş Yazid əsəbləşirdi. Yavaş-yavaş belə qorxu var idi ki, Hazreti Zeynəbi öldürə. Ona görə imam buyurdu, oskut. Bibi da bundan davam vermə. Amma davamında bir ayı söz buyurdu. Buyurdu, ənti alimətun qeyrə müəlləmə və fəhimətun qeyrə müfəhəmə. Sən bir alimsən, amma elmivi məktəbdən almamısan, elmivi müəllimdən almamısan, təlim tapmamısan elmivə. Bu görsədir ki, imam inanır ki, Əziz Zeynəbin elmi lədonniydi. Lədonni yanım nə? Yəni, Allah tərəfindəndir. Birbaşa Allaha bağlıdır. İndi bu nə cür elmidir, elmi lədonni? O bir ayrı sahədir. Quran buyurur ki, İttəqullah və yüəllimikumullah. Siz paç olsunuz, öz qəlbi paçlığınızı rayət eləsiniz, Allah sizə təlim verər. Bu iki hədis Hazreti Zeynəb barəsində. Çox gözəl olsun, Allah razı olsun. Söz keçərdik öz mövzumuza. Əhl-i Beytin vilayəti dedik ki, kamil insanda qalmışdı, amma tam izahını verməmişdir. Bəli, mən istəyərəm tamaşaçılar üçün bir o birisi mənaları da qıssa izah edəyəm, ta keçmiş gələsə yada düşülə. Vilayət kəlməsi dedikdə nə məna başa düşürük? Deyirik, məsələn, filan kəs vəlidir. Məsələn, Quran buyurur ki, Rəsulullah vəlidir. İnnəmə vəliyikumullah və rəsuluhu. Davamında buyurur, əmir-ül müminin vəlidir. Bu vəli deyəndə nə kəlmə, nə məna başa düşürük? Ya Quran buyurur, innə uliya Allah, Allah vəliləri, Allah uliyaları. Hər halda vəli sözü ya nə mənə? Doğrudur. Üç məna vəli də var. İmamlarda hər üçü də var. Amma mümkündür bəzən bunlar ayrıla bilə də. Yəni, bu üç məna imamlarda cəmləşibdir, birləşibdir. Amma mümkündür bir sıra insanlar iki mənayı vilayət olmaya, üçüncü mənayı vilayət olsun öz dərəcəsində. Birinci mənayı vilayət, yəni imamlıq, rəhbərlıq. Deyəndə filan kəs vəlidir, yəni rəhbərdir. Doğrudur. Qədir-xum hədisində vilayət kəlməsi bu mənayədir. Mən kuntu molah, Fəhaza Əliyyum Mowla, Mowla vəli sözündəndir. Mən kimin vəlisiyəm və rəhbəriyəm və imamiyəm, Əli də onun rəhbəri və imamıdır. Pəs vilayətin bir mənası, yəni rəhbər, imam. Doğrudur. Bu məna. Bu, Peyğəmbərin də var idi. Yəni, Peyğəmbərin fəqət Nəbiyyullah də idi, Vəliyyullah idi də. Çünki Quran özü buyurur, quru innəmə vəliyyukumullah, və rəsuluhu. Pəs Peyğəmbər həm nəbidir, həm vəlidir. Bu ayələrə görə. İkinci mənayı ki, vəliyyə Quranda biz tapırıq. Vəli, yəni sənəd. Vəli, yəni hüccət. Vəli, yəni istinad olunmuş. O üç eləyə bildik, sözünə istinad eləyək. Dinin qaynağı fəqət Quranın ayələri deyil. Geçmiş sələsə ərz elədim. Dinin qaynaqları Quranın ayəsidir, Peyğəmbərin kəlamıdır, Peyğəmbərin işidir, rəftarıdır və məsumların. Doğru. Yəni, Quranla paralel, sünnə də dindir. Doğrudur. Sünnə də sənəddir. Sünnə də dinin qaynağıdır. Bu sənədə demək olar, o şəxs vəlidir. Vilayətin bir mənası da elmi mərcəyyətdir. Vilayətin bir mənası da
hüccət olarak, sənəd olarak dinədi. Bəli. O aliminlə fərqi var Əmirül Mömininin. Aliminlə fərqi var peyğəmbərin. Peyğəmbərin sözü dini mənbədir. Alimin sözü dindən düşündüğüdür. Doğrudur. Ona görə mümkündür bu alimin sözünü o birisi alimin sözü tənqid edə, araşdıra, onun məsələn naqisliğini bildirə, o təkmilləşə getdiksə. Amma belə də ki, Peyğəmbərin sözünü təkmilləşdiraq, Peyğəmbərin sözünü tənqid edək. Çün məsumluq sözdür. Doğru. Ma yəntiqu anil həva. Peyğəmbər heç vaxt həva vəvəsdən danışmaz. Və fəqət Peyğəmbər üçün deyil, buna istinad elədik bu vilayət, bu ikinci mənaya Səqəleyn hədisinə. Ərz elədik ki, Səqəleyn hədisinin mənası budur ki, Qur'anla paraleldir sünnət. Əhl-i beyt və itrəti, yəni kitab və əhl-i beyt, bunlar bir-birlərindən ayrılmazlar. Bunu biraz izah elədik ki, bir-birlərindən ayrılmazlar nə deməkdir? Yəni, imamların həmişə kənarında Qur'an var idi. Doğrudur. Bu cür bir söz deyək ki, ayrılmazlar, yəni Qur'anı canlandırsan olar imam, imami kitab halına salsan olar Qur'an. Necə Qur'an sənətdir və hüccətdir, ona istinad edəmək olar, imamların sözünə də sənət və istinad edəmək olar. Ona görə alim fəqət sözü deyək, mənbə sözüdür, Qur'anla paralel kəlamın sözüdür. Eynidir yəni. Yəni, necə Qur'an nə deyir sənətdir, biz deyərik səlləmnə təslim olduq, gərək Peyğəmbərin sözünə də, itrətin sözünə də öcür. Səqəleyn hədisin mənası budur. Doğrudur. Və geçmiş sələsə də ərz elədim, mərhum Ayətullah Uzma Burucerdinin də çalışması bu idi. İslam dünyasında bu məsələni aydınlıq gətirsin ki, Səqəleyn hədisi, Peyğəmbərdən buyurulan hədis tamamı məzhəblərə bir sənəddir. Ki, necə Qurana istinad eləmək olar, itrətə də istinad eləmək olar. Ona görə bunlar ikisi bir-birinin kənarında dini mənbədir. Kamilləşir və kamil. Ustad, üçüncü mərhəliyə keçməmişdən qabaq, mən bir şey yadıma düşdü. Qədirxum hadisəsinə qayıdıq, amma sırf söhbətimiz olmasına. Oradakı vəli kəlməsində deyiriz ki, imamət rəhbərliyi barəsindədir. Mən bir yerdə oxuyurdum ki, vəli kəlməsi ilə iki mənada deyil. Yəni, həm imamət olsun, həm rəhbəriyyət. Səhv etmirəmsə, 9 mənada istifadə olunur. Elədir. Bəli. Amma hamısı bunların toplaşıb, hamısı gəlib bir rəhbəriyyət mənasını verir. Və bunların hamısı İmam Əlidə var idi, məsələn. Mərhum Əllamiyyə, bəli, mərhum Əllamiyyə Əmini Əl-Qədir kitabında vəxti Qədirxum hədisini başlayır izah eləməğa, buyurur, lüqətdə vilayət 24 dana mənada, ələ 10 dana deyil. 24 dana məna lüqətdə işlənib. Amma bu cümlədə vilayət o 24 dana mənanın heç biri uyğun deyil. Bir-bir də sayır. Deyir, dost mənasında. Doğrudur. Ya, mən kimin dostuyam, Əlid onun dostu. İnnəməl müminun, ixvə. Müminlər hamısı birbirlərindən qardaşlar. O dost demək mənası Qədirxumda ey beləm cəmaati yığasan bir cür söz deyəsən, onsuz da hamı birbirlərin dostdur. Neçə dana şahid gətirib orada ki, Qədirxumun özünə aid bir bəhsidir və bu Qədirxum bəhslərində gərək araşdırırlar. Onlardan biri də hal, o halda ki, imam bunu buyurdu, bir nəfər Peyğəmbər buyurdu bu cümləni, mən kontum oğla, fəhaz əliyum oğla. Peyğəmbərin bu cümləsini şair şeirə çəkdi. Nəzmə çəkdi. O nəzmi də vəli mola sözünü götürdü, imam qoydu yerinə. Həmən nəzmi də. Doğrudur. Peyğəmbərin öz huzurunda, Peyğəmbərin öz məhzərində bu nəzmə çəkdi özü də bədahətən. Doğru. Həssan ibn-i Sabit-i Ənsari. Bu görsədik ki, orada mola nə mənayədir? İmam mənasındadır. Ondan sonra beyət məsələsi var. Gəldilər Əmirul Möminnə orada mola olaraq beyət elədilər. Beyət imamda mənası var, dostda mənası yoxdur ki. Doğru. Neçə dana şahid var orada, neçə dana fakt var, bir yazın dedim, bu Qədirxumma aiddir. Doğru. Mərhum Əllami Əmini Əl-Qədir kitabında faktların hamısını gətirib ki, burada mola nə mənayədir? İmamət rəhbərlik mənasındadır. O iki mən onun molasiyəm.
Bundan əvvəl bir sual soruşmuşdu axı. Doğrudur. Peyğəmbər bu sözü deməmişdən qabaq, bir ayə istinad edib bu sözü demişdi. Doğrudur. Ən-nəbiyyə oğla minəl mümininə min ənfusihim. Peyğəmbər müminlərin özündən özlərinə daha ixtiyar sahibidir. Doğru. Daha onlara rəhbərdir. Vilayəti var. Vilayəti var. Bu sözdən sonra o cümləni buyurmuşdu. Bəli. Bunlar pəs özündən əvvəl, özündən sonra, özün bahəm şairin sözü göstərir ki, burada mola nə mənayədir? İmam və rəhbər mənasındadır. Hər halda onun özünün geniş bir mübahisəsi var və maraqlıdır ki, o 24 da məna deyilə, o 24 da mənadan niyə mola, rəhbər və imam mənasındadır? O da deyilə faktları gözəl bir bəhsdir. Mən 4-5-i nərz elədim ki, suala bir qısa cavab olsun. Keçən söz kamil insan barəsində. Bəli. Amma üçüncü məna vilayət əcib bir mənadır. Və Əhl-i Beyt bu üçüncü mənanın zərvəsidir. Amma bu qapı açıqdır, bu üçüncü məna. Mümkündür bir insan, kamil insanlığa doğru. Doğru. Bu qapı. Nəinki o kamil dərə, bu doğru, bu sahiyə getmək, bu yolda seyr eləmək, bu istiqamət açıqdır. İmamət açıq deyil. Doğrudur. Məsumiyyət açıq deyil. Vilayət açıq. Vilayət bu üçüncü mənada açıqdır. Bəli. O üçüncü məna nədir? Üçüncü mənada budur ki, insan Allaha yaxınlaşsa, indi deyəcək nələrlə Allaha çox yaxınlaşmaq olar. İnsan Allaha yaxınlaşsa, Allah-u Teala buna xüsusi inayət eləyər. Allah-u Teala buna xüsusi bir bərəkət verər. Xüsusi bir məqam verər. Nə məqam, yəni vəzifə, istol mənasında, yəni ruhi əzəmət, yəni ruhi yüksəklik. O ruhi yüksəklik ki, eləyə bilər aləmdə təsir göstərsin, eləyə bilər insanların ruhunda təsir göstərsin, eləyə bilər bir sıra işlər görsün, adi insanlar görənməz. Kəramət sahibi olsun, möcüzə sahibi ki, peyğəmbərlər idi. Qeyri peyğəmbərlərində o işlərinə deyirlər kəramət. Bu işlər görə bilsin. Biz görürük ki, onlar, bu qapı açıqdır. Hətta bir şəxsi ki, imam deyil, peyğəmbər deyil. Məsələn, Həzrəti Məryəm, nə imamdır, nə peyğəmbərdir. Doğrudur. Amma Allah-u Teala tərəfindən o məqama çatır. O məqama çatır, cənnətdən biləsinə meyvə gəlir. Doğrudur. Özə bir dəfə yox. Ardıcil Allah ruhuzusunu onun cənnətdən gətirir. Elə ki, Zəkəriya Peyğəmbər təəccüb edir ki, Ənna ləki haza. Bunlar haradandır. Buyurur, bu Allah tərəfindəndir. Allah kim istəsə beləncə bir rezq verir. Bu inayət, bu diqqət, bu ikinci mən, üçüncü məna vilayətdir. Ki, insan Allah vəlisi ola, Allah oliyalarından ola. Vilayət dirçəliş, vilayət ruh yüksəkliği, vilayət Allaha yaxınlaşma. Adi insanlar da bu məqama çata bilər. O dərəcəsi ilə çata bilər. Dərəcəsi ilə. Biz buna, irfanda da bu bəhs var da. Buna bir növ, həqiqi irfan, həqiqi irfan, nə süni irfan. Bu iki model də axı. Bəzi adamlar, bir atalar məsəli var. Hər oxuyanə molla pənah deməzlər. Hər irfan iddiası eləyənə arif deməzlər. Yəni, bu qapı, yalancı qapı da vardır. Siz görürsən, iddialar eləyir özündən, məndə müsbət qüvvələr var, məndə müsbət enerjilər var. O bəhsi yox. Bu ki, həqiqi Allaha tərəf insan ixlaslı ola, həqiqi Allah yolunda paç ola, paç ola. İndi deyəcəm nə ola üçün Quran təqdim edib. Onda görürsən, bu yavaş-yavaş ayrı sahə, bəsirət göz açıldı. Yavaş-yavaş görürsən, ayrı bir sahələr bunda Allahın inayəti oldu. Mən buna bir-iki də əvvəl misal buyuram, sonra qeydəm görəm, bu nə ilə baş tutar. Bəli, buyurun. Bu adına termincə deyərlər təkvini vilayət. Onlara imamət və sənəd olmaq iki dənə məna. Doğru. Bunu termincə deyərlər təşrii vilayət. Yəni, şəriətdə bir sıra vəzifələrə olaraq Allahın dinində onu imam seçib Allah, onun sözünü sənəd olaraq qərar veribdir. Allah bunları
özü nəsb eləyib, özü bu vəzifəyə vəzifələndirib. Amma bu üçüncü mənada insan özü getdikcən çatır. Düzdür, Allah inayət eləyir. Vəli, bu vilayət qapısı hamıya çıxdı. Orada insan özü bu istiqamətdə bu istiqamət tapır. Orada mümkündür insan istiqamətdə tapsa, Allah imamları da seçib, peyğəmbərləri seçibdi. Peyğəmbərlər aydındır bulardı, imamlar aydındır bulardı, məsumlar bulardı. Amma Allah oliyası olmaq, Allah vəlisi olmaq qapısı açıqdır. Yaxşı. Mən sizdən bir sıra misallar vururam. Ki bu işlər vilayətdən, bu təkvini vilayətdən irəli gəlibdir. Bir qudrət gələr insanda, bir güc gələr insanda. İnsan eləyə bilər, Allahın izni ilə çoxlu qeyri-adi işlər görürsün. Bu haman vəliyullah olmaqdır, kamil insanlı olmaqdır. Mən Peyğəmbər Əkrəmdən istəyən misal vururum. Çünki Peyğəmbər hər üç mənada vilayətə malik idi. Elə həm imam idi də, yəni Peyğəmbər peyğəmbərliqdən əlavə ərz elədik, vəliyullahdır da. İnnəma vəliyyukumullah və rəsul. Doğrudur. Həm Peyğəmbər höccətdi, sənətdi, həm Peyğəmbər bu mənəvi, ruhi dirçəliş biləsində baş tutmuşdu, olmuşdu kamil insan. Nümunə insan, bəli. Peyğəmbər. Zirvədə, bəli. Yaxşı. Xutbi-i qasədə Əmirul Müminin Nəhsübəlağədə bir xutbəsi var. Adına deyirlər, Xutbi-i qasə adı budur. Doğrudur. Orada buyurur ki, mən Peyğəmbərin huzurundaydı, məsələn, məhzərindaydı, mən də oradaydım. Butpərəslər, Məkkə butpərəsləri, Qureyşin butpərəsləri gəldilər Peyğəmbərə deyilər ki, sənin Peyğəmbərliyinə inanmırıq, sən böyük bir iddia edirsən. Bəli. Yəni, özlərinə sığışdırmırdılar ki, bir şəxs, atası ölüb, anası ölüb, yətimdir, bücürdür, bu gələnə ola, rəsulən lil-aləmin ola. Bəli. Sən böyük iddiaysan, sən gələk bu böyük iddiava sənət gətirəsən. Peyğəmbər buyurur ki, xutbi-i qasəyə mən tərcümə edirəm, bu sözlər onun tərcüməsidir. Doğrudur, doğrudur. Əmirülmüminin buyurur, mən şahid idim bu hadisiyə. Gördüm orada. Bu hadisə bu danışığa, bu işlərə ki, indi ərz edəcəm. Peyğəmbər buyurur ki, iman gətirəsiz mən möcüzə gətirsəm, dedilər, bəli. Peyğəmbər dedi, nə istəyirsiniz? Dedi, istəyirik o ağacı yerindən çıxardasan, gətirəsən öz yanıva. Gələ ağac yanıva. Peyğəmbər də ağaca Allahın izni ilə dəstur verdi və gəldi Peyğəmbərin yanına ağac. Hətta Əmirul Müminin buyurur, ağac elə bir quş kimin uçdu gəldi. Deyir, mən gördüm, şahid idim bu hadisiyə. Ağac gəldi Peyğəmbərin uzun. Bula deyilər, yox, inanmarıq. Yenə inanmadılar. Dedilər, ağacı yarı elə. Yarısı qeyitsin yerinə, yarısı gəlsin sənə tərəf. Peyğəmbər o işi də gördü. Deyilər, yox, bir ayrı iş də görməlisən. Ağacı tazadan qeytər öz yerinə. Peyğəmbər üçün o işi də gördü. Vəli, Peyğəmbər burada buyurdu ki, siz inanmayacaqsınız, iman gətirməyacaqsınız. Bəzi öz əhsab düzəldəcəksiniz, bəzi öz bədrə düşəcəksiniz. Burada hətta bəzi sizin Peyğəmbər qeybi yoldan ölümlərini, işlərini də dedi. Yəni, qeyrəz o möcüzə bir ayrı möcüzə də orada ortada görsətdi. Ki, sizlər nə olacaqsınız axırda? Doğrudur. Deyir ki, bu işi gördü, butpərəslər deyilər ki, sən bətər sehribazsan, məharətin vardı sehridə, cadıda. Peyğəmbəri iddiam elədilər. Peyğəmbəri iddiam elədilər, sizə qəbul edilməli. Amma Peyğəmbər bu işləri nə ilə gördü? Yəni, bu işə düzdə Allahın izni ilə gördü. Amma özünün, ruhunun yüksəkliyi ilə idi ki, aləmə təsir qoyurdu, ağaca təsir qoyurdu, yerə təsir qoyurdu. Bu yerə təsir qoymaq, aləmə təsir qoymaq, ruh əzəmətindən irəli gəlmək deyərlər vilayət. Üçüncü mənadır. Üçüncü mənadır. Usta, çox gözəl, əgər bu barədə yenə söhbətiniz olsa, davam eləyər qısa bir fasilədən sonra. Əziz tamaşaçılar üçün deyə bilən maraqlıdır bu məqamda. Bəli, əziz televiziya tamaşaçıları, qısa bir fasilədən sonra verilişimiz davam edəcək, bizi izləməyə davam edin. Oh,
Bəli, əziz televiziya tamaşaçıları, mərifət seçməsi verilişinə baxırsınız. Mövzumuz Əhl-i Beytin vilayəti haqqındadır və verilişimizin qonağı Üstad Məhəmməd Baqır Sayvərdir. Üstad, fasilədən öncə biz Peyğəmbərin möcüzəsinə işarə elədiniz ki, möcüzə gətirdi, yenə inanmadılar, ittiham elədilər. Söz sizindir, buyurun. Bəli, bunu şahid olaraq Peyğəmbərdə olan gücə Allahın izni ilə gətdik. Bu güc bir növ vilayətin üçüncü mənada əsəridir. İnsan vaxtı Allaha yaxınlaşa, Allahın ona xüsusi nəzər olar, xüsusi inayət olar, xüsusi rizq olar. Bu xüsusi rizq kamil insandan irəli gələr. Ki, onların bu təkvini vilayət deyirlər termincə. Doğrudur. Yəni, bir nəfər soruşsa ki, Peyğəmbər nə gücünlə bu işi gördü? Deyərək, bu təkvini vilayətinə. Yəni, Allahın izni ilə. Allahın izni ilə də hər halda vilayətin payəsi və kökü tohiddir. Tohiddir, bəli. Ki, onu inşallah sonraki mübahisələrdə ərz edəcək. Bəzi firqələr var, əsən tohidi başa düşmürlər. Ta hələ vilayət ilə tohidin əlaqəsini bilsinlər. Doğrudur. Tamamı nübüvvət, imamət, vilayət, hamısı tohidin gölgəsindədir. Hamısı əsən tohidin bir növ aləmdə göstəricisidir, tohidin şuasıdır. Nişanəsidir, bəli. Hamısı o deyil, əm vəliyyullahdır, rəsullullahdır, nəbiyyullahdır, əsən Allaha aiddir. Bəzən diqqətsizliklə tohidi öz hədsiyyatı ilə, öz zehnilərinin cümanları ilə mən eləyirlər, ayələrlə dişləri yoxdur, Qurandan dişləri yoxdur. Quranda o ayələr gətirirlər ki, oxşar mənası olsun, özlərinin dediklarına uyğun olsun. Yəni, görürsən, məsələn, elmi qeyb barəsində danışanda. Heç kim elmi qeyb bilməz. Kim elmi qeyb inansa Allahdan qeyrə, onlar müşrik. Yaxşı, cəruh ayədə cəruh Hazreti İsa deyir, mən deyərəm ki, sizə dünən evizdə nə var idi? Evizdə indi zəxirə nə eləmişsiniz? Nə xorək yemişsiniz? Mən indi sənin evində deyirəm. Amma mən xəbər verirəm sənə. Bu nədir adı? Bunun adı elmi qeybi deyil. Doğrudur. Bu nədir? Hə, mümkündür Peyğəmbər bilə. Qeyri Peyğəmbər yox. Bəzən mübahisələrdə belə olub. Görürsən, əvvəldə inkar formasındadır. Sonra görür ki, Quran ayəsi var axı.
Kur'an ayəsi deyir ki, telçəmin ənba el qeyb nuhiha iləyicə. Bu qeybi xəbərlərdir, mən sənə vəhiy edirəm. Elə bir təzə ayəni eşidibdir. Üstad, bizim İslam peyğəmbərini ittiham etdikləri kimi, sari peyğəmbərlərə də ittiham eləyiblər. Tamam peyğəmbərlərə müxalifləri eyni uslubla gəliblər. Biraz az çox. Az çox. Yəni, bu əsən Quranın ayələrini araşdırsınız. Məsələn, Ənfal surəsində də bu var, Ənam surəsində də var, bəzi ayrı surələrdə, Qəsəs surəsində də var. Peyğəmbərlərin tərcümə halını gətirir. Sonra deyir ki, qaləl mələu min qomi, mələ, onlar ki, nüfuzlu adamlar idilər, onlar ki, dünya maraqlarında varlarıdır. Onlar dururdular Peyğəmbərə müqabil, duranda Peyğəmbərə müqabil neçə yolundan dururdular. Bir deyirlər sənin adamların hamısı zay adamdır, bir beləndir. Sonra deyirlər sən özün bu sözləri ki, danışsan, sehridir, cadudur, ittiham vurursan, Allah heç zat göndərməz. Bu cür uslublarla bəli, Peyğəmbərlərin hamısını danıblar. Quran Yasin surəsində Ya həsrətən ələl-ibad Ma yətihim min rəsulin Ey həsrət olsun bu insanlara Peyğəmbəri gəlməyib ki, onu istehza eləməsinlər Peyğəmbəri gəlməyib ki, onu danmasınlar Peyğəmbəri gəlməyib ki, onu müxalif durmasınlar Bu ayə açıq ayədir Üçüncü məna pəs vilayət oldu İnsan Allaha yaxınlaşa o qədər ki Allah biləsinə, varlığında dəyişilə. Mən bunu istəyirəm, biraz bu cələsə geniş izah edeyim. Bəli, buyurun. Mərhum Əllami Təbatəbayının geçən cələsə dərz elədim. Bir kitabı var, Risalətül Vilayə. Bəli. Orada buyurur ki, Allah ki, bizə qanunlar gətiribdir, əhkam gətiribdir, namaz qılaq, oruç tutaq. Xums veraq, zəkat veraq. Fruidin bu əməl eləyək. Doğrudur. Bunlar aya ilə fəqət axirətdə savab və iqab üçündür. Savab versinlər ya cəzalandırsınlar bunun üçündür. Doğrudur. Buyurur nə? Deyir belə də. Bunlara insan əməl eləyəndə ruhən inkişaf tapır. Ruhən dəyişilir. İnsan belə deyir ki, namaz qılır, fəqət axirətdə savab qazanır. Ya namaz qılmır, fəqət axirətdə cəza qazanır. Namaz qılır, ruhən burada böyür. Mənəvi də demək olar bunu. Mənəvi cəhətdən varlıq baxımından, belə deyək, varlıq baxımından. Ruhun varlığı əzəmətlənir. Ruhun varlığı dəyişilir. Yəni, o adamı ki, İbadət eləyir o adamı ki, Allaha təslimdir, bəndəçilik eləyir, fəqət savab yığmır. İçəridə də dəyişiklik yaranır. O içəridə də dəyişiklikdir, o savab cəzanı düzəldir. Əsən o dəyişiklik yaranmasa, savab cəza baş tutmaz. Əllamənin sözü biləncə izah olunar ki, əsən savab cəza, qərarlaşma savab cəza deyil. İnsanın varlığında kamilləşmə ya tənəzzül səvab cəzasıdır. Yəni, insanın ruhu vəxti böyür, o ruh batinin açsın, onlar səvab, cənnət. O ruh ki, tənəzzül eləyir, batinin açsın, onlar ot, onlar cəhənnəm, onlar yanmaq. Yəni, insan daxilən dəyişilir, daxilən inkişaf eləyir. Bunu nə cür izah eləyək əllamənin bu sözün? Əllamə gəlir buna neçə dənə müqəddimə buyurur. Biri budur ki, biz namaz qılırıq, qurbətən iləllah, oruç tuturuq, qurbətən iləllah, bunun mənası nədir? Yəni, mənə Allaha yaxınlaşmaq. Yəni, Allahın bunlara ehtiyacı yoxdur. Allah sən cismi deyək ki, mən Allaha yaxınlaşam. Doğru. Yəni, bu nə mənayədir, mən Allaha yaxınlaşıram. Bəli. Deyir, pəs burada həqiqi məna, fiziki məna məqsəd deyil. Bəli. Allaha yaxınlaşmaqdan məqsəd ayrı mənadır. Deyir, və nədir? Deyir, biz dünyada da özümüz bu sözləri işlədərik.
Deyirik ki, filankəs filankəsə yaxınlaşıbdır. Filankəs filan hakimə yaxındır. Filan merə yaxındır. Filan müdürün filan müəssisənin müdürünə yaxındır. Yaxındır nə demək? Yəni oturub onun yanında. Xeyr. O məcazi mənadadır. Məcazi mənadadır. Deyir, yəni o onun işindən xoşu gələr, təsiri var ona. Doğrudur. Allaha biz yaxınıq, yəni Allah bizim işimizdən xoşu gəlir. Allaha biz yaxınıq, bu mənayın ki, fiziki yaxınıq. Yəni doğru. Bir işlər görürük, Allah o işlərdən razıdır. Allah o işlərə xoşu gəlir. Yaxşı. Bu bir müqəddimə. Pəs birinci müqəddimə bu oldu ki, vəxti biz deyirik, Allaha yaxınıq, yaxın burada fiziki mənasında deyil, məkan mənasında deyil. Burada yəni ondan Allah'ın razılığını kazanmışıq. Allah'ın ruhunda təs. Biz sevinc və razılığı yaratmışıq. Yani. Yaxşı. Məcər Allah'ın bizim tayı ruhu dəşilər, ruhu var. İndi bu ikinci mənada biraz elə məcaz oldu. Məcər Allah məsələn şad olar, qəm yiyər. Biz Allah'ı razı eləyirik, Allah'ı... Elə, üstəz fikrimə gəldi bu sual ki, yəni biz bu ibadətlə, biz namaz qılmaqla Allah'ı biz sevindiririk, yəni kədərləndiririk. Məcər Allah'ın, elə bu istəyəm deyim. Doğrudur. İctimada, cəmiyyətdə bir cürdür. Vəxti deyik, filan kəsə yaxınlıq, yəni o bizdən razıdır, işlərimizdən razıdır. Amma Allah'da, bu da yine məcazi mənatadır. Bu da iki daha məcazı. Bir yaxınlıq, razılıq mənasında, bir de Allah'ın razılığı və qəzəbi. Bəli. Yəni Allah'ın feili işi. Nə Allah'ın qəlbi, təsiri, qəlbidə reaksiyası. Allah duyğu mərkəzi deyil. Duyğu. Düzdə hədislərdə var filan şey Allah'ı qəzəbləndirər, filan əməl Allah'ı şad eləyər. Amma İlahiyyatçılar bunu araşdırıblar. Qəzəbləndirər nə deməkdir? Şad eləyər nə deməkdir? Allahın məcər ruhunda, qəlbində belənçi bir dəhşihliklar yaranar varlığında. Doğrudur. Allah ruhu var məcər, qəlbi var məcər bu mənada. Aydın nə ərz edir? Bəli, bəli. Və mənası nədir? Mənası, vəxti Allahın şad razılığı, yəni Allah bizə yeni rəhmət verir. Allahın qəzəbi, yəni Allah rəhmətini bizdən kəsir. Mənim işlərim Allah razı eləyir, yəni Allah rəhmət çoxaldır mənə. Rezqin mənə çox verir. Məndə bir sıra dəhşətliklər yaradır. Məndə bir sıra diqqətlər yaradır. Vəxti Allahın qəzəbinə düşürəm, yəni alır məndən. Sərmayələri, rezqiləri daha rəhmətdən uzaqlaşır. Bəzilərinin də üç çevirir. Üç çevirir. Yəni, qəzəb və rizayət Allahda sifati feylidir, termincə desəm. Allahın iş sifətlərindəndir, zat sifətlərindən deyil. Allahın bir zati sifətləri var, bir feyli sifətləri var. Məsələn, Allah həyidir, diridir. Bu zati sifətdir. Qudrətdir. Amma deyirik, Allah yaradır. Bu məxluqun ki, baş tutur, deyir, Allah xaliqdir. Allah rezqi verir. Doğru. Allah şəfa verir. Bunlar hamısı Allahın nə sifətləridir? Feil, iş gücarlıq sifətləridir. İnsan Allaha yaxınlaşır, yəni bir dərəziyə yetişir, Allah yeni rəhmətlər verir biləsinə, yeni rezqilər verir biləsinə, yeni neymətlər verir biləsinə. Doğru. Ki, dünən adi olanda o neymətlərə yox idi. Yox idi, doğrudur. Pəs insan Allaha yaxınlaşar, yaxınlaşar, o həddə ki, Allah neymətlərin aksərin verər ona. Nə aləmdə neymət var, hamısını verər ona. Bu mənadadır. Usta, təkcə ibadət yolu ilə bunu etmək olur. Ərz eləyəcək nə yolundan. Amma qurb İləllah mənası budur. Qurban. Allaha yaxın olmaq mənası budur. Bəli. Nə qorub iləllah ki, Allah məsələn bir məntəqədədir, biz o məntəqədə geyirik Allaha fiziki yaxınlaşırıq. Vəxti insan belə oldu, insan kəmal-i mütləqə yaxınlaşmağı mənası budur ki, kəmal-i mütləqdən kamil nimətləri bunun ixtiyarında qoyulur.
Ona görə necə Allah diridir? Doğru, bu kamil insan da Allah'ın izniyle diridir. Bu bir nimetdir verir Allah biləsinə. Əzrail nə iş görür? Can alır. Can alır. Öbürsü nə iş görür? Can verir. Doğru, həyat doğru. verir. Bunlar hamısı nədəndir? Hamısı Allah'ın izninden bu kamil bir sifətdir. İnsan da eləyə bilər mənəvi dəyərlərlə, eləyə bilər, indi o sifətlər içərisində eləyək, bu cür yaxınlaşsın Allah'a. Bu təkvini vilayətdir. Bu üçüncü mənada vilayətdir. Kamilliğa doğru. İnsan batini kamilləşə. Batini kamilləşməndə ruhi Allah'a yaxınlaşmaqdır. Doğru. Allah'a yaxınlaşmaq da bu fiziki mənada deyil. Amma nə ilə Allah'a yaxınlaşmaq olar? Alimlərin nəzəri budur ki, iki dana mühim bir məsələ var. Yəni, tamamı ayrı işləri gətirmək olar bu iki dana da həsr eləmək olar. İki dana nədir dedikdə, yəni iki yolla? İkisi bir yerdə olmaqla. İkisi bir yerdə olmaqla. İki şərt ilə. Biri mərifətdir, biri ixlasdır. Mərifət, yəni insan yetişə düşüncələrə, sağlam düşüncələrə, Allahı tanıya. Təfəkkürə. Özün, təfəkkür müqəddimədir bu mərifətə. Fikirləşsən, mərifət tapsan, yəni düşünürsən, yəni irfana yetişsən, arifləşirsən, tanıysan. Xüsusilə tohidi mərif. Tövhid var. Ki, aləmin tamam varlığını asılı bilsən Allahdan. Ki inşallah gələn cələsə bunu ərz eləyəcəm. Bu mərifətin, ki dedik, vilayətin kökü çidən adı bir mərifətdir, bir ixlas. Mərifətin də kökü tohiddir. Tohidi mərifətdir. Ki inşallah gələn cələsə bunu ərz eləyəcəm. Pəs mərifət nədir? Bu iki insan taniyə. Nələri taniyə? Özünü taniyə. Aləmi taniyə. Allahı taniyə. Özü ilə Allahın əlaqəsini tanıyə, Allahla aləmin əlaqəsini tanıyə. Bu tanımalardan görər hər nə var aləmdə hamısı asılıdır ona. Allaha qayıdır. Allaha qayıdır. Tamamı bu aləm Allahın iradəsi iləndir. Allah qəyyumdir. Masivəllah hamısı Allahın qəyyumluğu ilə yaşayırlar. Doğrudur. Bu his insanda bağlılığı Allaha yaradar. Qırılmağı masiv Allahdan baş verər biləsində. Ki görər ki, mənbə haradır, görər ki, qaynaq haradır, görər ki, asılı olmaq harasılı olmaqlıdır. Müvəhhidləşər. Tohidi mərifət insanı müvəhhid eləyər. Nəfsin qaynağından qırılar, dünyanın qaynağından qırılar. Allah pərəst eləyər. Allah pərəst eləyər. Bu bir. Bəli. Bu düşüncədə. Doğrudur. Düşün. İkinci bəhsdə əməldə ixlasdır. O mərifətdir. İnsan əməlində xalis Allah üçün görə. O əqidəvi mə Allah tanımaqdır. Bu əməldə insan xalisləşə Allah. Bizlər əməldə çətin xalisləşirik Allah. Yəni praktiki olaraq da əməldə bunu etməlidirlər. Bəli, innə nusuki və salati və həyati və məmati, çayə Əzət İbrahimləndir, buyurur, mənim dirilığım, mənim ibadətlərim, mənim namazım, ölümüm, hamısı Allah üçündür. İnsan bu dərəcəyə yetişəcə, hamısı Allah üçün olur. Bəzən mümkündür insanın 5 dəqiqəsi Allah üçün olur. Vəli, ayrı həyatı vardır ki, Allah üçün deyil. Doğrudur. İnni zahibun ilə Rəbbi səyəhdin. İnsan bu dərəcəyə yetişə. Mən, nə qələmim, doğru, nə pulum, doğru, nə dodağım, mən öz mən mənasında. Mən mənasında. Yəni, tamamı varlığım. Bəli. Gözümdə, qulağımda, ağzımda, əlimdə, ayağımda, mən o mən. İnni, nə innə qələmi, innə bədəni, innə ozoni, mən, bütün mən. Doğru. Zahibun, gedənəm. Doğru. Nə enni zəhəbtu, mən getdim. Bəzi adamlar dünən gedərlər, bugün getməzlər. Doğrudur. Nə enni isə əzhəbu, cavanlıqdan sonra gedəcəm. Hələ cavanam.
40 yaşım olsun, yox. Zəhəb tuası əzəbi yox. Getdim, gedəcəyəm yox. İndi elə gedənəm. Əsələn, mənim işim budur, gedənliq. Hara tərəf? İlə Rəbbi. İnsan içi bütün varlığı ilə Allaha tərəf gedə. Tamam varlığı ilə. Nə təhcə qələmi ilə, nə təhcə ağzı ilə, bütün varlığı ilə. Onda səyəhdin. Hökmən hidayət olar, hökmən məqsədə yetişər. Bu yəhdin nə yol göstərirlər? Yəni, məqsədə çatar. Hidayət bir mənası da məqsədə çatmaqdır. Vilayətə düşmək, bu mərhəliyə düşmək, budur ki, insan qırıla bilə, bağlana bilə. Yəni, dünyadan qırıla, Allaha doğru gedə. Qırılmaq, şinaxt, o mərifətlə baş tutar. İnsan taniyə, tanımasa qırılmazsa. İnsan Allah'ı tanımasa, özünü tanımasa, aləmi tanımasa, bu tanımalar baş verməsə, hələ qırılmaz. Allah deyir, məta'ud dünya qəlilun. Biz hələ dünyanın bir binada üç təbəq olanda, dört təbəq olanda deyir, yox, nə böyükdir. Doğrudur. Niyə? Hələ tanımamış o aləmi. Hələ Allah'ı tanımamış o, özümüzü tanımamış o. Tanımaq səbəb olar, rahat qırılaq. Vilayət qırılıb bağlanmaqdır. Amma qırılmağın mərifətinəndir, bağlanmaq da ixlasınandır. İnsan xaliscəsinə əməlini davam versə, getdiqsə, görsən, bağlanar. Bu ixlas, o mərifətinə insan olar, oğluya Allah və insan getdiqsə, görsən, Allahın xüsusi rizqinə düşür, xüsusi bir təsirinə düşür və Allah biləsinə inayətlər eləyir və neymətlər verir. Çox gələr, gözəl ustad, ustad verilişimizin qıtarmağına təxminən bir 5 dəqiqə qalır. Əgər icazə versiniz, qısa sizdən sualların cavabını istəyirik. 5 dəqiqədə inşallah axırda da bir dua istəyirik sizdən. Ustad, bir kəlmədə deyirsiniz, yəni bugünkü tamaşaçıların da sosial, ictimai şəbəkələrdə də belə bir suallar yaranır ki, qısa konkret cavab istəyirlər ki, insan ibadəti ilə, İnsan namaz qılmağı ilə, oruç tutmağı ilə Allahı sevindirir. Allahı sevindirir bu mənaya ki, Allah biləsinə rəhmətini açır, bəli. Bu rizayət o mənada. Rizayət o mənada. Bəs pis əməlləri ilə? O da cinə qəzəbləndirir, rəni rəhmətdən uzaq olur. İnsan pis əməli ilə özünü yandırır. Özünü ki, yandırdı, rəhmət qabiliyyətini əlindən alırlar. Buna mən misal vırım. Bəli, buyurun. Günəş vəxti saçırı. Bəli. İndi sənin otağıba da saçır nuru. Doğrudur. Və lakin sən pəncərəni bağlasın, pərdə çəksin. Nə olar? Gün görməyəcək. Gün gəlməz. Buna deyirlər qəzəb. Hə, belə. Allah qəzəblənin nə bu mənaya ki, daxilində his yaranır, daxilində qəzəb yaranır Allahın varlığı. Yəni, usta demək istəyirəm ki, o bizim bugün başa düşdüyümüz o maddi əsəbləşməyə qəzəblənir. O mənada deyil. Nur bizə də gəlmir. Rəhmətin kəsilməsidir bu. Rəhmət. O da səbəbi özümüzük, ha? Yenə bizim özümüzə qəzəblənir. Biz yandırırıq sərmayəni, pərdə çəkirik. Vaxtı pərdə çəkirik da nur gəlmir. Aydındır. Usta, başqa bir sual vermək istəyirəm ki, Üsuliddinlə Füruiddin İkisi də təkvinidir. Yəni, demək istəyirəm, hər biri Allahın qanunudur da, Üsuliddin də, Füruiddin də. Bu fərq iç Üsuliddin. Bəlkə də biraz mövzumuzdan uzaqlaşdırırıq, amma qısa cavablar istəyirəm. O içi Allaha aiddir, ona deyərlər Üsuliddin. O içi cəmaata aiddir, ona deyərlər Füruiddin. Üsuliddin, ikisi də Allahdan gəlməyir məyər? Allahdan gəlir, amma namazı kim qılmalıdır? İnsan. Olur Füruiddin. İmamı kim seçməlidir? Bir növ Üsuliddin də yeni insana qayıdır, insanın əqidəsinə qayıdır. Yox, əqidəsinə qayıdır. Və lakin imamı kim seçməlidir? O baxımdan fərqdir. Peyğəmbəri kim seçməlidir? Qiyamət kim eləməlidir? Bunlar hamısı Allahın işləridir. Yəni, bir növ feylə qayıdır demək istəyirsiniz. Allahın işlərini, Allah barəsində araşdırmaq, Allahın işləri barəsində araşdırmaq olar Üsuliddin. İnsanların işlərini Allahın buyurduqları əsasında araşdırmaq olar Füruiddin. Bax, onun
Əhl-i Beyt məzhəbi ilə, Şiə məzhəbi ilə Əhl-i Sünnətin burada bir fərqi var imamətdə. Biz imaməti usul edindən bilirik. Ona gətirir. Niyə? Çün imamı biz deyirik Allah seçməlidir. Ki seçibdir. Qədirxumda. Əhl-i Sünnət deyir, yox, cəmaat seçməlidir. Şura ilə seçilməlidir. Pəs imaməti cəmaatın işi bilmək ya imaməti Allahın işi bilmək. Bu olur fərqi usulündən furu edinir. Çox güzel ustad. Demək olar ki, bizim bir iki dəqiqə vaxtımız var. Vaxtı verir sizin ixtiyarınıza. Bəli, bu vilayət bəhsi çox sahəli bəhsidir. Və tədricən inşallah bu bəhsi davam verəcəyik. Həm o imamət budağını davam verəcəyik. Ki bu vilayət o imamət budağında kimlərə aid olubdur. Həm o məsumluq budağını davam verəcəyik, sənət budağını. Hazreti Zəhra imamət birinci mənada yoxudur, amma ikinci mənada vardır. Sənət baxımında. Sənət, elmi mərcəiyyəti var. Ona görə İmam Həsən Əsqəri buyurur ki, biz cəmaata hüccətuq, Zəhra da bizə hüccət və sənətdir. O vilayət ikinci mənada. Bunları bir-bir gərək nümunələrin araşdıraq, hörsələyin insallah davam verək. Usta, verilişimizin axırında da bir dua eləyərdir. Allahdan istəyirik, həqiqi Əmirul Mümininin tərəfdarlarından qərar tapaq. O yolu, o vilayət yolu tanıyıb və o yolda yaşayanlardan qərar tapaq inşallah. Amin. Usta, çox sağ olun, təşəkkür edirəm. Dəvətimizi aldınız, verilişimizə gəldiniz. İnşallah ki, növbəti verilişdə Rafail müəllim vaxtında gələr. Korupkaya düşməz, vaxtında gələ verilişini icra edir. Çox sağ olun, təşəkkür edirəm. Mən sizdə hepsinə. Bəli, əzizimizə tamaşaçıları, beləliklə bizim verilişimiz sona çatdı. Gələn verilişlərimizdə bu mövzunun davamı ilə görüşmək ümidi ilə Allah amanında qalın. Çox sağ olun.